Almaya benzer. Geldin Rüfet. Baxıram ki, almalarımız da dəyib. Hətta dəymişdir meyvə, həmişə düşürək ağacın dibinə. Balaca ağac olmasına baxmayaraq, amma görün necə gözəl bar verib. Ay, belə gününüz xeyirli və işləriniz də uğurlu olsun. Cüməniz xeyir. Bugün cümə günüdür. Çox gözəl günlərimizdən biridir. Və bizdə də yarım finaldır. Hətta deyərdim ki, final həftəsini artıq gələn həftə adlayacaq. Və bugün bizim qızlarımızdan biri yarışı tərk edəcək. ATV kanalındasınız. Azad Azərbaycanda 5 gəlin başlayır. Qızlara bayaq dedim ki, elə veriliş başlamazdan öncə ki, bir əyninizi başınızı dəyişin, sizə bugün yaxşı tapşırıqlar verəcəyik. Özüm də keçdim bu tərəfə ki, görün bağda vəziyyət necədir. Hində vəziyyət yaxşıdır, toyuq cücələrimiz orada dən vermişik, yeyirlər. Belə ümumilikdə yaxşı dağıcılarımızda da bir qüsur yoxdur. Qəşək almamız da deyir, balama alma saxlamışdım. Balam deyən Rüfəti nəzərdə tuturam. Allah, balama alma saxlamışdım. Mən sən deyiləm, Rüfət ki, kal gilası verəsən mamaya. Mamaya alın. Beş gəlində həyəcan dolu 5-ci gün başladı. Oyunda qalmaq uğrunda gedən rəqabət. Sən də yarışırsan, mən də. Sən yarışırsan, mən də. Sən yarışırsan, mən də. Keçib yarışırsan. Qızlar arasında yaşananlar. Bu nədir, bezdimə gedirəm, mən hər şeydən yoruldum. Və günün sonunda yarışa stop deyən iştirakçı. Ona sevinirəm ki, bizim bu verilişdə Sabrina İş görməyi öyrəndi. Bəli. Bütün bunlar... Tapşırıq da eləməlisin. Yox, eləmədim sənə. Birazdan... Heç nəyə bəyənmir olsa da qaynını, mənim nəyə bəyən, bunu da bəyənəcək ki, cür. Beş gəlində. Bugün artıq qızlar finalın bir addımlığındadırlar. Bugün bəlli olacaq ki, hansı iştirakçı yarışı elə yarım finalda tərk edəcək, hansı iştirakçılar isə gələn həftə finalda yarışacaq. Bunu günün sonunda biləcəyik. Qaynanamız qızların təmizkarlığını yoxlamaq məqsədi ilə onlara bu dəfə təyin olunmuş vaxt ərzində evin döşəmələrini silib təmizləməyi tapşırdı. Beləliklə, bugün həftənin cümə günü. Final həftəsi, yəni yarım finaldan finala keçəcəyik və bugün bir qızımız vedrə şvabra qarışıq yarışı dərk edəcək. Və növbəti tapşırığımız təmizlik. Evə girəndə döşəməyə baxan kimi bilirsən, ev təmizdir ya yox. Çirk olanda döşəmə, ayaq izlərin yeri qalır, insan ayağı yapışır ora, mütləq döşəmə təmiz olanda insan nəfəs alır axı o evdə, rahat olur. Bizim qızlarımıza tapşırıq, döşəmə yumaq olacaq. Kim sevir döşəmə yumağı? Mən də sevirəm, hər şey, bir də dişləri sevirəm, hər hamısını. İnanıram, nə danışırsan, inanıram. Qızlar, sizə nə qədər vaxt verək? 100 dəqiqə. 100 dəqiqə. 20 dəqiqə. Ba! 15 dəqiqə. Ba! 17 dəqiqə. Yaxşı. Axşam bazarı da yaxşı. 15 dəqiqə. 15 dəqiqə sizə vaxt verəcək. Deməli, bir otaq birinci mərtəbədə, qalan iki otaq da ikinci mərtəbədə. Bura iki, bura üç. Əlbəttə, narazılıq olmasın deyə biz həmişəki kimi püşk atırıq. Görək kimə nə düşəcək. Sonra barmaqlarını çıxartmayın. Yüz faiz məndə bu otaq. Bir sənə. Otaq içi budur. Neçə? Dediniz də bura düşəcək. Bura mənə. Bura üçdür. Biz böz qoşdur. Ha, sən üç. Bura baxın. Dedim də ən pisi mənə düşəcək. Deməli, kravatın altını, hamısını qəşək-qəşək silirsiniz. Hətta deyərdim, alıb qucağınıza çəkə bilərsiniz. Amma təmiz olsun, çünki qaynana gəlib baxacaq. Suları mütləq tez-tez dəyişin, düşürsünüz birinci mərtəbəyə. Mən isə elə burada telefondan start vermək istəyirəm. Bir, iki... Ne oldu?
əməkdaşlarımız verilmiş tapşırığı yerinə yetirmək üçün təmizləyəcəkləri çirkli döşəmələrin üzərində durdular. Vaxt itirmədən döşəmələri silib təmizləməyə başlayan qızların bir məqsədi vardı: qalib olub yaylıq əldə etmək. Gedik görək qızlarımızın vəziyyəti necədir. Nəzər alsaq ki, artıq vaxtlarından 3 dəqiqə getdi. Hə? Nə edirsən Gülnar? Bu otaq çox yekədir. Silib qutara bilmədim. Hə, belə silin. Ən qoçaq qız Sabrinadır. Bu balaca otaqdır. Amma çox batırıblar. Çox batırıblar. Həddindən artıq çox. Görək sonda hansı qızın silib təmizlədiyi döşəmədə bir toz belə olmayacaq, hansı qız isə silib təmizlədiyi döşəməyə görə tənqidlə qarşılanacaq. Vaxtımızdan düz 4 dəqiqə gedib. Beləliklə, cehiz uğrunda mübarizə davam edir və bugün 3 qızdan biri yarışı tərk edəcək və gələn həftə finaldır. Final həftəsi də çox gərgin keçir, çünki hamı qalib olmaq istəyir, hamı cehizə sahib olmaq istəyir. Cehizimiz isə buta mebel dünyasındandır. Elə bil ki, keç. Elə bil ki, bütün dünyanın gözü butadadır. Ora girəndə, ora daxil olanda, yəni mebellərin həm çeşidləri, həm rəngləri, həm formaca quruluşları hamısı fərqlidir. O fərqliliyi buta sizə təqdim edir. Həsən bəy Zərdabi 72-də 3 taclı binanın altında yerləşir. Belə, baxdıq görək. Dəqiqəniz gedib, 7-ci dəqiqəyə çatır. Çətin bulaq çatır. Yetmişəm, su şeyləmi, itələyir yerimi keçir. Kim? Sabrina. Hələ bir tək bu yarışı. Mən də onu itələdim. Görəksən sən Sabrina diyan. Göz qalar, göz qalar məndə. Bədanə xanım. Öz üçün adına nə qışqır, o gəlməyə gəlməyib ki, buraya təkudum ağa. Öcəm də qalmaq istəyirəm ağa, həqsızlıq edirlər, elə. Deyirəm, adamın belə gəlmə olur. Bu çirkli suda. Yo, çirkli deyil, yudum. Necə təmiz olsun? Sən, qızım, düşmüşdün aşağı. Yudum. Bir dəqiqə. Sən o əskini orada elə yumalıydın ki, sən gətirib vedrəyə salmışsan, hələ iş o sildiyivi bura salmamış, gör vəziyyət nə yerdədir. Belə olmaz, ay. Belə suyuna pul yollar. Ay qız, düş onu dəyiş, vedrə ilə, əski ilə, əski ilə orada qəşən yuu. Ki sən pis gündə gətirmirsən, o ilə dəyişmək ilə, bir də suyu dibində eləmin. Abala, bu boyda su ilə ev yıxışdır Allah. Bu boyda su, doldurun da vedrəni. Ən təmizini ilə bu arıq canı ilə silib, o bilsələr ortalığa bir şey çıxarda bilmir. Və düz haradasa 4 dəqiqə yarım qalıb, amma yəqin ki, əlavə vaxt veriləcək, çünki bizim yuxardakı qızımızın, Gülnarın otağı iridir. Onu da nəzərə almaq lazımdır, yəni Gülnara əlavə vaxt veriləcək deyə bu qızlar da ondan yararlanacaqlar. Yararlanacaqsınız da Gülnara görə uzatmalıyam vaxtı. Tamam. Stop!
Artıq qızlar onlara tapşırılan döşəmələri silib təmizlədilər. Görək qaynanamız qızların təmizkarlığını nə dərəcədə bəyənəcək. Və qalxın yuxarı. Dur, gəl. Ehtiyac yoxdur oranı eləməyə. Gəl. Çıx. Gülnarı əlində saxla. Stop da. Onsuz da o Gülnar çatdırmadı. Bizim qoçaq qızımız. Sən demə Sabri'nin oldu. Ama sən de yetkinlaşdır. Uy, nə qızarmışsan. Vəziyyət deyəsə, belədir, eləmi? Yox, tərkdədir. Görək quruyandan sonra olacaq. Quruyandan sonra ağaracaq çünki. Görək quruyandan sonra olacaq. Belə qızlar, düz 15 dəqiqə vaxt verdik sizə. Əlavə də onu nəzərə aldıq ki, 20 dəqiqə. Çünki Gülnarın da otağı çox böyük idi. Və mən dedim ki, artıq vaxt bitir, 20 dəqiqədə, düz 20 dəqiqə tamamında bizim Sabirina dedi ki, stop! Mən də bitərəcəm. Hə, sən də yekunlaşdır, saçılama. Ay, dünya! Bəli, çox pislik oldu. Çox, iki dəfə çox pislik oldu. İki dəfə yıldı, belə üstə düşdüm. Dağdan nə dərdə idi, sürə bilir. Qız, sən dəmirdənsən. Aferin sənə. Sağ ol. Möhkəm qızsan. Belə, döşəmə qurumalıdır. Belə baxanda deyirsən, təmizdir. Quruyandan sonra ki, onun o hər şeyi çıxacaq üzə. Üzə də çıxanda, qaynananın üzünü görməyəsən. Yoruldum, dəhşət yoruldum, qıpqırmızı olmuşam. Hətta belə suyu daşıyarkən iki dəfə yıxıldım. İlk yıxılmağım çox pis idi, dedim, silə bilməyəcəm, belim qırıldı. Amma buna baxmayaraq davam elədim, sildim, bacardığım qədər sildim, sonra stop da dedim. Demək görək də məncə ən yaxşı eləməndə olacaq, inşallah. Ketçub, hər şey vardı. Demək olar ki, mənim otağım qızlardan iri idi. Onların bir otağı mənim otağımdan xeylən balacaydı, çünki mən 20 dəqiqə olanda stop demədim, biraz yerlərdə var idi, amma təmizlədim bacardığım qədər, iri idi həm də otağım. Beş gəlində oyunda qalmaq uğrunda gedən rəqabət. Gülnar, belə eləyir, o sən belə eləyir səni. Belə eləmirlər, qızım. Bax, o cüncə bu yağ qalıb, yağ. Bax, yüngül elə ki, o belə dənələnsin. Qızlar arasında yaşananlar. Bu nədir, bezdimə gedirəm, hani hər şeydən yoruldum. Və günün sonunda yarışa stop deyən iştirakçı. Ona sevinirəm ki, bizim bu verilişdə Sabrina iş görməyi öyrənir. Bəli. Bütün bunlar... Tapşırıq da eləməlisin. Yox, eləməyəcəm istəmirəm. Birazdan... Heç nəyə bəyənmir olsa da qaynını, mənim nəyə bəyən, bunu da bəyənəcək ki, diyor. Beş gəlində. Qızlar günün ikinci tapşırığını yerinə yetirməkdən ötürü mətbəxə daxil oldular.
Mətbəxtəyik. Əlcəklərimizi giyinirik o cərrahlar kimi. Cərrahlar demişkən, bütün həkimləri də buradan salamlayıram. Yaxşı ki, vardı, var onlar. Yaxşı ki, bizim sağlamlığımız gözəl həkimlərin əlindədir. Bəli. Və gözəl işlər görmək üçün bir gözəl xanımı bura dəvət etmişik. O gözəl xanımın adı Arzudur. Arzu, necəsən əzizim? Çox sağ olun. Yaxşı ol, yaxşı ol. İstilərinə nə inirsən? Çətindir. Çətindir, çətindir. Kafe Parkı buradan salamlayıram və bilirəm ki, elə bir mövsümdür ki, Kafe Parkın o qaynayandır. Yəni, o müştərilərinin qaynayan vaxtıdır. Tək elə müştəriniz bol olsun. Belə, bugün biz xorey eləməyəcəyik. İştirakçılarımız bu dəfə Arzu xanımdan maraqlı bir şirniyyatın hazırlanma qaydasını öyrənəcək. Ona görə biz də Arzuya dedik ki, Arzu, elə bir şey eləyək ki, həm belə də kremli mremli olmasın, yay mövsümü üçün belə qəşək. Burada kəsmik var. Kəsmik varsa o artıq yüngül bir şirniyyat olacaq. Nə eləyirik əzizim? Deməli biz kurabiya formasında eləyəcəyik, iki hissəli xəmir eləyəcəyik. Deməli biri olacaq kakaolu, biri olacaq ağ. Deməli əvvəlcə biz götürürük burada. Gözə yarı elə olsun ki, elə bir ki ev şəraitini hazırlayırıq. Ev şəraitində, hə. Haradasa götürürük burada 3 stəkan un. Götürürük qızlar, başlayırıq. 3 stəkan un. Maraqlıdır. Qızlar, xanımlar siz də yazın ki tez evdə uşaqlarınız üçün, ailəniz üçün bişirə biləsiniz. Arzu xanım ilk olaraq qızları görüləcək işlə tanış edib, şirniyyatın hazırlanma qaydasını onlara ətraflı başa saldı. Yağ qatılacaq buna? Əlbəttə. Mən hər dəfə deyirdim, qismət olmurdu. Axırı bugünə qismət oldu ki, bax bu supersun bitki kərə yağı ki var, şirniyyatlar üçün unikal bir seçimdir. Biz yeməkləri də bunda eləyirik, səhər də qəşək yağ çörəklə belə yiyirik. Canım sizə desin, bizim tarlanın qəşək cemlərindən də çəkib yiyirik və bugün də nəhayət ki, supersun qismət oldu bizə şirniyyatlarda istifadə etməyə. Bütün supermarketlərdə var, həm də ki, yerli mal olduğuna görə qiyməti də elə cibimizə uyğundur. Gedin alın. Yağ nə qədər gedəcək? Yağ haradasa gedəcək 150 qram. Hərəsinə? Haradasa hərəsinə 150 qram yağ gedəcək. Aha, baxın qızlar. Deməli, kəsmi 3-də 1-i bizə lazım olacaq. Baxın, bölmüşəm sizi üçün. Arzda sən bölmə. Mən özüm bölərəm bunu. Onu ver mənə. Hərəsinə 1 ədəd yumurta. Arzu xanımdan yetərincə informasiya alan qızlar öz şirniyyatlarını hazırlamaq üçün işə start verdilər. Qabartma tozumuz, bir də vanilimiz. Qabartma tozu hamısını atmalıdırlar. Bəli, bir paçka qabartma, bir paçka vanil. Sonra baxın, şəkər tozu çox az, bax. Yarım stəkan. Bax, bu qədər. Aha, 150 qram. Ötür qızlara, doğrayın onu. Doğrayın. Xırda-xırda doğrayaq, içində hələ olsun. Elə doğramıyor kızım, xırda-xırda doğrayın. Bak, belə-belə. Elə. Sən nə başa düşdün ki? Bunu dedim, yəqin heləcəm. Sən lap iri eləmişdin. Belə elə bilirlər, bunu belə eləyib, sonra belə eləyir. Səhərə kimi oturarsanız, belə elə geçsin də, belə elə. Nə var burada? O düşəcək orada. Dilim məni yiyir. Düzdürəm ki, siz eləyəsiniz. Mən alıb eləyəsiniz. Hala, əssalam. Siz eləyərə yeməklərim tatlı olur. Açarsın. Ay. Çox arıqlı. Da açır, o bəbələr kimi açır. Şo, mən sizdən tez qutarım. Əssalam. Baxın necə eləyir, olcunun içində. Xurtxaşır eləməyə sevirsiniz. Qız, gör o neynir. Baxın. Siz belə eləyirsiniz, gör o neynir. O xalıyır. Mən də o xalıyıram. Səni demirəm, Gülnar, ay Gülnar, paltar yumursan, qızım. Belə eləyirəm. Qızım. Axı, o dedir. Gülnar, belə eləyir, sən belə eləyir səni. Belə eləmirlər, qızım, bax. Olcun içində, bu yağ qalıb, bu yağı. Bax, yüngül elə ki, o, belə dənələnsin. Sən nə iləmsən? Şirin başlısınız, yoğurmalar. Oğuzdur. Bu dənələnsin, görürsən, yağı. Biraz yağları açsaq, sonra heyəyir. Tam oğun, ovandan sonra yoğurursunuz. Görək sonda, hansı qızın hazırladığı şirniyyat yüksək qiymətləndiriləcək? Hansı qızın hazırladığı şirniyyat isə gülüş hədəfinə çevriləcək? Pinti özünsən, pinti özünsən, görə belə. Hələ sənə belə-belə edirsən, yamandı yaxşıdır. Görürsən, vəbşi sənə danışmaq istəmirəm. Çor özünsən, çor sən kimi olur, mən kimi yox, çor sənsən. Sakit dur, mənə danışdım var. Az deyil, dağıldı məndədir, az deyil. Of, öl yaxşı oldu. Şirniyyat eləyirlər, şirniyyat eləyirlər. Çor özünsən, yox özünsən.
Nə bilim nəsə. Bu nə danışıqlar qızlar? Oy başladı da birinci kör zat deyil. Kör mən kör demədim. Demədim ha. Sən elə dedin. A sən də dedin. Ağzından çıxanı bir qulağım duymur nə deyirsən. Sən zəif. Boynunu almaza heç vaxt elədiyinə. Bunlara bax düşümlər üstünə. Tərkibini bildiniz ki, nədir? Amma iki yerə böləndən sonra bir hissəni kakao ilə yoğurdu Arzu və belə bir kütlə alınır. Yaxşıdır. Ağ qara. O belə qara olacağı hazır deyirəm. Baxın bir dənə mənə. Bax bir dənə bir dənə düzəldəcəm. Hələ başlamayım. Yaxşı? Yaxşı. Baxın. Baxın qızlar. Üçüncü dənə. O qəhvə kakosla olacaq yəqin ki. Bu kakosla. Aa, ikisini bir yerdə elədi. Trüfil oldu. Ona yumurta qoydu. Ay, nə gözəldi. Yox, sizin içində nə mir axı? Bizim darlanın cimlərindən. Gəlin, qoyaq da. Hansından eləyək? Əncir qoyaq. Amma ağının içinə. Qızlar, verin, ötürün ora. Qaşıq da götür, qızım, deyək. Nasıl? Ayda, nə yaxşı oldu. Nə salam. İndi istədiyiniz şunu al. Bax, bilmir də bu qız. Bilmir. Eləməyib. Amma burada öyrənir. Çalışır ki, nəsə öyrənsin. Əminəm ki, evdə gedəcək. İkinci dəfə olan olacaq. Çox yaxşı, asan olacaq. Bəli. Qızlar, reseptləri də yadınızda saxlayın. Yox, onda efirə gedəndən sonra veriliş həmişə baxın. Girin, daxil olun. Tək öz verilişinizə yox. Digər verilişlərdə də xanımlarımız həmişə bizə yazırlar ki, nə qədər... O qədər reseptlər götürürük ki sizdə. Çünki madımızdan kotlet elədik biz burada. Çox qəşəng idi, bəli. Hamı soruşdu ki, onun reseptini necə edirəm, hamı da bişirir, xoşuna gəlir. Ratatuy elədik. Bax, nə tərdə yadımda qalıb adı. Ratatuy. Ratatuy. Arzun resepti idi. Ay, nə qəşəng oldu. Neçə dəqiqə pişəcək bunlar hardasa? Tez. Peç yaxşı oldu, soba yaxşı olanda. Ən azından 7-8 dəqiqə yaxşı hazır olan bir şeydir. Bəs o şunu xəmirdir. Belə, qızlarımız bəzək düzək verdilər. İndi sobamız da əvvəlcədən, hə Arzu, sobanı əvvəlcədən yandırmışıq. Hə, yandırmışıq. Neçə dərəcədə olmalıdır? Yaxşı ola ki, 180-200 dərəcədə. 180-200 dərəcə də şirniyyatın bişmək, amma bu tez bişir. Tez bişir. Yəni, yaxşı qızıbsa soba, haradasa 8-9 yaşı belə deyir. 10 dəqiqəyə kimi gözləyirik, sonra da götürürük. Amma yandırmayaq ki, yiyəndə bizə bir xoş olsun. Hamımıza nuş olsun. İştirakçılarımız mətbəxtdə işlərini yekunlaşdırdılar. Görək qaynanamız qızların hazırladığı şirniyyatlardan nə dərəcədə razı qalacaq? Bu da bizim özüm kimi gülən piçiniyamız, kurabiyyəmiz. Çox gözəldir, dünyanın fantaziyası. Gözəldir, buyur əzizim. İlmirə xanım, necəsiz? Çox sağ olun, Mətanət xanım, çox sağ olun. Qəşə şirin eləməm sizi, çox şirin də deyil, yəni vurmur adamı, yaxşıdır. Qəşə eləyibləri, hə, çox xoşuma gəldi, sağ olsun da. Əlbəttə.
Arzu xanımı mən həmişə ona görə deyirəm, mən sevirəm sizi və sevəcəyəm. Hər bir şeydə, beş parmağının beşi də qızıldır da. Nə deyək, nəyi olursa, nə düzəldirsə, nə pişirirsə, yüksək səviyyədə. İndi baxaq görək, hələ bu qızlara öyrətdiyiniz bu qurabiyyələr necə olur? Arzu xanım, siz qrama qram demişsiniz də qəndini, ununu, siz özünüz tapşırığını elə veririz. Özlərimi işləyəm, onu eləyəcəm. Bilmək istəyirəm, görüm özlərinin... Yox, mən özüm tapşırmışam. Səndə də eyni şeylər çoxdur ya, qızım. Bak, dünyada görsən, hamısı fərqlidir. Hələsində bir dənə elədim. Sən baba düzmüsən. Arzu xanım da elədi, fikir versin. Fərqli elədi Arzu da. Hörük var, nələrsə bir fərqli-fərqli bir şeylərdir. Heyva ceminlə nə qəşərdir? Bizim tarlanın heyva cemini alın. Bunu eləməyəm, çox dadlıdır. Cemli yaxşıdır. Heyvası heyva ilə qəşərdir. Ya, dalı yaxşıdır günlər. Amma biraz belə forma versəydin, görünüşü qəşəng olardı. Sağ olun qızlar, əlinizə sağlıq. Müəyyən qədər. Pişiribsiniz, mən bir şey demirəm. Siz də sağ olun Arzu xanım. Arzu öldürəcək məni, heç nə. Birini yersən, o birisi gəlir. Birini yersən, o birisi unutmaq istəyirsən. Hə. Doğrudan da atdıdır. Çox xoşuma gəldi. Çox güzəldi. Çox xoşuma gəldi. Arzu, çox sağ olun. İrna xanım, çox sağ olun siz də. Siz də sağ olun canım. Qızlar, çox sağ olun. İlk dəfə idi ki, eləyirdiniz, eləmi? Eləmişdin günlər evdə, deyirsən, şeyniyyət sevirəm. Yox, başqa cür eləyirdim, amma ilk dəfə idi. Başqa nə eləmişsən ümumiyyətlə? Nə bilim, ballı tort zat belə eləyirdim. Aa, tort eləyirsən. Ballı tort çətindir, ha? Hə, çox çətindir. Düz 5 saat apardı. 11-1 xəmirini yarlaq, pişirmək. Yəni ki, eyni ölçüdə olmalıdır. 5 saat aparmaz, çünki onun bu 5 xəmirini qoyub götürürsən. Yox, yəni xəmiri hazırladım, açdım, birinci dəfə də eləyirdim. Sonra kremini ayrı hazırladım. Birinci dəfə elədiyimə görə. Tək özüm eləyirdim, heç mama da kömək eləmədi, dedi, ged özünü elə. Oldu. Çox sağ ol Arzu, əzizim. Vaxtını bilirəm ki, sən qaça-qaçdasan, çünki müştərilər səhərdən zəng eləyirlər. Nə oldu, ay Arzu, nə oldu, öldü, qırıldı qaçından. Gəlir, heç nə. Beş gəlində qızlar arasında yaşananlar. Bu nədir? Bezdimə gedirəm, ne? Və günün sonunda yarışa stop deyən iştirakçı. Ona sevinirəm ki, bizim bu verilişdə Sabrina iş görməyi öyrəndi. Bəli. Bütün bunlar... Tapşırıq da eləməlisin. Yox, eləmirdim ki, sən mənə. Birazdan... Heç nəyə bəyənmir onsu da qaynına, mənim nəyim bəyən, bunu da bəyənəcək ki, cür. Beş gəlində. Biz yenə də Karaca otağındayıq. Bugün qızlarımız çox maraqlı bir əl işi təqdim etməlidir. Əslində, bunların elə özlərini də, məsəl üçün bu yorğan üzü deyək də, hə? Özləri tikiblər bu qəşə maşınka, duşınka, çitiri, sinoçka, lapıçka, doçka. Qəşəng eləyiblər, yorğançadır da, yay vaxtı uşaqların belə balaca balalarımızın üstünə belə, qarnının üstünə eləməliyik. Amma bunun içini gərək dolduraq, sintifonlar var burada. Günün sonuncu tapşırığı qızlara təyin olunmuş vaxt ərzində onlara verilmiş yorğan üzlərini sintifon materialla doldurub sırmaq oldu. Mən sizə bir tapşırığı verəcəm. Qoy görüm sizin əl qabiliyyətiniz necədir? Sabah bir gün ağır illərə gedəcəksiniz. Balaca-balaca balalarınız olacaq. Heç olmasa bir dənə yorğan, balaca yorğan düzəldib onun üstünə atmağa qabiliyyətimiz çatmalıdır. Bu belə. Bax, bu indi gördüyünüz sintifonları hamısını buradan yer qoyulubdur. Gözəl-gözəl bunun içinə döşüyürsünüz. Amma daha çox qalın eləməyin də yazıq istədən pişər. Hamarıyırsınız və bir dənə boya-boy belə sırıq gedirsiniz. İki dənə bax, bura düşür. Biri bura düşür, biri bura düşür. Elə öz cızı ilə gedin ki, əlavə dikişlər görünməsin, pis olmasın. Bu tərəfdən, bu uzunla düşəndə də üç dənə gedirsiniz. Bax, belə. Bir, iki, bir də bu. Üç dənə də belə.
Sonra da bunun ağzı güzel güzel tikilir. Sonra da ben bakıram ve kıymetini veririm. Görün hansınız güzel ve kabiliyetli dikeceksiniz. Dikişleri bunun üstüne böyle geçse yollar. Elə mən onu tapşırıram da. Elə onların üstüyle gedin ki. Elə dedim. Əlavə dikişler görünməsin. Qırıq qırıq olmasın. Elmar xan bir sual verim. Buyurun. Bax buradaki bilirəm ki bu heç bu xırda dikiş gedəcək. Balaca bir yerdir. Yəni bu boyda açılmayıb. Buradan dolduracaqlar sonra da bunu səliqə ilə dikəcəklər. Buradaki dikişlərin məsafəsi necə olmalıdır? Böyükmü, kiçik? Yo yo, çox böyük də lazım deyil. Çox kiçik orta. Də orta. Çox, hə, yorğanı biz necə sırıyırıq? Aha, belə də məsafəli. Yorğan sırığı qədər olmalıdır. Aha. Hardasa bir 3 santim, 3 santim. Belə olar arası 3 parmaq sen qoya. Yo, 3 parmaq çoxdur. Çoxdur, 2. 2. 2 parmaq arası. İndi siz başlayın işləyin. Nəticəsini gətirib aşağıda mənə göstərsiniz. Oldu İlmə xan, çox oldu canım, siz də sağ olun. Görəcəkləri işin qaydaları ilə tanış olar olmaz iştirakçılarımız işə qoşuldular. Görək sonda hansı qızın gördüyü iş hamının ürəyincə olacaq. Deməli belə, artıq qızlarımız sintifonları doldurdular. Bir dənə bizim Sabrina qızımız bir döşək eləmişdi sanki. Təzdəndən çıxartdı, atdı, bütün aləmi batırdı buranı. İndi hamarlayır, sahmanlayır və artıq oranı tikirsiniz elə mi? Ağzını tikirsiniz. Hə, bağlayın. Sən də, haydi, başla. Əladır. Buranı neyini? Buranı heç nə eləməyəcəksən, qızım. Buranı belə gedəndə, yorğanıvı belə-belə gedəndə artıq ora düşəcək. Bunu sadəcə biz indi buradan belə götürürük ki, sənə mane olmasın. Mən ortanı elədim, ona görə ki, oradan sən heç nə keçməyəcəkdi. Ona görə elədim. Hə, necədir vəziyyət qızlar? Gedir, yaxşı. Belə də yaxşı. Yaxşıdır. Alınır. Alınır. İlk dəfədir mən edirəm düzü, heç eləməmişdim. Bu deyəsən sırmışdır. Bu nədir? Bezdimə gedirəm mən. Hər şeydən yoruldum. Dur. Bu nə eləmək olar? Tapşırıq da eləməlisən. Yox, eləməyəcəm sənə. Onda sən yaylıq düşmək. İstəmirəm. Gə kömək eləyək də. Kömək elədin, eləyəcək. Heç nəyə bəyənmir onsuz da qaynını. Mənim nəyim bəyən, bunu da bəyənəcək ki, gör. Bu həyəcandan mən də səhv dikdim. Qızım, doğru niyə eləmədin? Yox, valla eləyirəm, bilirəm, hər şey heç nəyə bəyənmirlər. Neyinim? Kim bəyənmir? Adı kurabiyyəni də elədim, bəyənmədim. Kim? O günləri piraşka eləmişdim, bəyənmədim. Neyinim? Hər şey neyirəmsə, həvəsini eləyirəm, hər şey eləyirəm, bəyənirmiş. Neyinim? Niyə sən fikrivi aşağıda bildirmirsə, gəlmirsən indi mənə şeylər kimi çıxış edirsən, qurultay zatdır bura sən üçün, iclasdır. Aşağıda mən sizə deyirəm, nəyi demək istəyirsinizsə qaynanaya, deyin ki, bu belədir, bu belədir, bu belədir. Gəldin, soydun, dir ucunda, quyruğunda saxladın. Hayi. Heç o içini də düzgün eləmədin sən. Bırakın, istəmirəm, heç nə istəmirəm, bunu da sökəcəm. Sökmə, qoy üstündə qalsın, elə belə də qalsın iğnəsi üstündə. Görmədi. Dedi, mənlik deyil, eləmirəm. Şikayətlidir. Səndə vəziyyət necədir? Səndə əməli başlı iş var ki hələ. Bu hissələr qalır. Bir də ki, bu hissələr. Qızım, sən yaxşı başlamışdın ki, nədir sənə mani olan? Mən heç vaxt tikməmişəm bizi belə bir şeydir. İlk dəfə idi döşək sırırdım. Dünya eləmişdir. Dünya özü üçün eləyir. Yəni ki, heç olmasa evdə eləyib də patısının deyəsən. Hə,
Hə, eləmişəm. Sən eləmişsən. Qızım 19 yaşın var, sən maşallah. Yəni mamanın adı nədir sənin? Mamam Gülnarə. Gülnarə. Gülnarə xanım, mən sizə təşəkkür edirəm bu qıza görə. Vallah. Bizə gələndə mən deyirdim bu külək yanından yel ötən kimi elə külək qəbələ yaparacaq ki bunu təzdəndən amma mən Mətən xanım işdən qaçılanmamışam. Elə bacılarım evdə ola-ola mən özüm işləmişəm. Xoşuna gəldi. Halaldı qız sənə. Ötür bura görüm. Yəni doğrudan özünü sübut edən qızsa mən xoşlayıram belə insanları. Bu sözlərim Gülnara da aiddir. Birində yorğanı eləməməyinə o demək deyil, bacarmayıb. İndi Elmira xanım baxar nəyi necə düz eləmişsiniz, nədir, nədir. Amma fakt odur ki, yekunlaşdırdın. Aferin. Bəli, artıq vaxt tamam oldu. Görək, hansı qız verilmiş tapşırığın öhdəsindən layiqincə gəlməyi bacarıb. Yoruldum. Nə mi bezdim, belə bir sinirdim. Onu elə, bunu elə. Onu da bəyənilməyəcək, nə eləyim. Ona görə də heç eləmədim, vaxtım tulladım, qoy qızlar da elə. Dünya tez bitirdi işi, çünki o öncədən evdə də olanda demişdi ki, eləmişdim. Yəni, ən azından məlumatı var idi. Mən biraz işim qaldı yarımcıq, amma biraz vaxtım olsaydı bitirə bilərdim, çünki səliqəli də tikirdim. Ay, axır ki, həftənin sonu gəldi. Artıq qızlar gördükləri işə görə qaynanamızın gəldi. Ətrafına cəm oldular. Görək sonda hansı qız deyilən tapşırıqları düzgün yerinə yetirib, yaylıq qazanıb, 5 gəlində yarışını davam etdirəcək. Hansı qız isə 5 gəlinlə bugün vidalaşacaq. Bunu az sonra biləcəyik. Bugün ümumilikdə bir çox işlər gördünüz. Mətbəxtdə belə şirniyyatlar elədiniz Arzu xanımla və bu cür balaca uşaqlar üçün yorğançalar elədiniz. Amma Elmira xanım onda deyim ki, dünya ilk işi yekunlaşdıran oldu. Yəni Gülnarın işi yenə yarımçıq qaldı. Belə deyək də. Vaxtda çatdıra bilmədi. Belə. Və salam, ötürdüm sizə sözü. Çox sağ olun Mətanət xanım. Hə qızlar. Demək olar ki, yolun sonuna gəlirik. Bəli, bəli. Hə. Bilirsiniz, mən nəyə sevinirəm? Ona sevinirəm ki, bizim bu verilişdə Sabrina iş görməyi öyrəndi. Bəli. Bax, ona sevinirəm. Bilirsiniz, bu nə deməkdir? Əgər Sabrina nəsə eləyib, yaylıq qazana bildisə, bu... Nə bilim, valla. Bəli, bizim üçün, nə bilim, bu böyük şeydir, bu bizim uğurumuzdur. Uğurumuzdur, qələbəmizdir. O başdan dedi ki, mən heç nə bilmirəm. Bir dənə dedim, yemək yaxşı bilmirəm. Amma biz sənə bunu da elətdirdik, onu da elətdirdik, yemək də oldu, hamısı oldu. Müəyyən qədər sən hər şeyi öyrəndin, düzdür? Düzdür. Ay, sağ ol. Bu çox yaxşı şeydir. İndi sizin evdarınıza baxdım, yuxarıda döşəmə silmişdiniz. Sabrina, nə gizlədim, sənin razı qalmadım. Məncə amma pis deyildi, valla, yəni məncə nə pis deyildi. Sən xoşuna gəlirdi. Bəli, yəni demirəm, lap yaxşı. Amma yaxşı idi. Ən birincidə elə dedi ki, stop, mən qutardım. Mən sonra bunu tanı düzü baxdım, izi qalmışdı yerə. Çox vardı, izlər çoxudur. Həm də ki, mənim otağımda biz qalırıq qızların, orada çox gəzişir, hər şey olur. Ondan sonra da elə neçə dəfə giriblər o otağa, eləyiblər, ona görə mən sən qoru hər gün silinir, qapı bağlamışdır, girmir. Yox, dünyanın o təmizlədiyi otağa daha çox adam girdi. Əlbəttə, mən gələndə heç kim girməmişdi, mən gördüm. Sonradan ayaq izləri var idi, amma da o sənlik deyildi. Otaqlarımızın içində ən yaxşısını dünya təmizləmişdi. Kreslolara kimi çəkmişdi. Sən çəkməmişdin. Mənim otağım iri idi. Sabrina stop deyəndə heç mənim vaxtım olmadı çəkim. Çox iri idi. Məsələn, bunlarda balaca otaq idi biraz. Kimdə? Sabrina ilə dünyada. Əlavə vaxt dünya ilə sənin otağın eyni ölçüdədir. Çox iri idi. Üst-üstədir də, ölçüləri iri. Yox, sadəcə mənim otağımda divan kresloy var deyə yeri çox kiçik olsun, sənin otağın olsun. Fərqi yoxdur, onlar hamısı eyni ölçüdə otaqlar. Elə Sabrina dedi stop, mən də daha yarımçıq qoydum. Hə, gördüm.
Belə. Sonra gəldim mətbəxə. Gülnarda yaxşı pişmişdi. Mənim xoşum gəldi. Amma biraz müxtəlif bəzəmək olardı da. Məsələn, dünya gördün, müxtəlif cürə bəzəmişdi. Sən də göbələk də eləyə bilərdin üstündə. Yəni, o toplar da eləyə bilər. Nəsə bir şeylər fikirləşib, üzüm də düzəldə bilərdin. Olacağı nədir? Nöqtələr qoysan olur üzüm. Sabrina da belə də. Dadı məncə Elmira xanım çox qəşəngidir. Üstü düzdür. Mən bəzəyi xoşum gəlmədi, çünki mən onu eləməmişdim. Amma dadı mənim fikrimcə çox qəşəngidir. Sabrina, mən bəzəkdən danışıram. Düzdür? Ay, sağ ol. İndi ağız dadı da hər kəsin öz ağız dadı var. Mən də nisbi götürürəm. Demirəm ki, hayda, bundan yoxudur. Hamısını sərgiyə çıxardıq. Mən də nisbi götürürəm. Bu belə. İndi gətirin yorğanlarınıza baxın. Balaca-balaca balalarınıza, gələcək balalarınıza görün nə hədiyə eləyəcəksiniz. Ortasında çoxdur. Sən özün deyirsən ki, mən yorğan sırmışam. Və sən bilmirsən ki, böyrər tikiləndə hamısı ortaya yığılır. Ona görə də ona qulaq as. Ortaya boş yerə nəsə qoyurlar. Böyrər tikiləndən sonra yavaş-yavaş o gəlir. Onu da götürürlər. Mən sırılmışam deyəndə, yəni belə tam yorğan hazır vəziyyətdə olub, elə qıraqlarından sırıya-sırıya getmişəm. Öyrənmişsən. Amma görübsən də ortasına nəsə ağır bir şey qoyurlar ki, yun ortaya yığılmasın. Düzdür? Ay, sağ ol. Amma eləməyibsən sən. Balan istidən pişəcək. İnşallah tək olsun. Yarımçıq qaldı bunda. Heyf. Görsən, işi tamamlamayıbsən, Gülnar. Belə götürəndə səndə naziklik daha yaxşıdır. Amma tikib qutarmayıbsən. Yaxşı olardı. Tikməmişdim. Yaxşı olardı, pis olmaz. Amma daha tikməyibsən də. Biləm. Bugün yaylıq. Görülən işlərə görə bugün yaylıq. Gülnara çalış. Buyur. İkinci yaylıq. Dünya getdi, gəldi. Dünyanın dünyası bütün başına fırlandı. Dünya çatacaq. Göstərdik edilir. Hər ikinizdə. Siz də sağ olun. Amma mən sizə bir şey deyim. Bu templə işləsəniz, gələn həftə ikiniz də birdən gedəcəksiniz. Heç biriniz qalib olmayacaqsınız. Mən sizə deyim. Bu günkü bu qədər. Sənlə biz bir gün vidalaşırıq, Sabrina. Çox yaxşı qızıdır. Çox sağ olun. Çox xoşuma gəlirdin. Şən, şux, deyib gülər. Beləliklə, finalın bir addımlığında ən az yaylıq topladığı üçün 5 gəlinlə vidalaşan iştirakçı Sabrina oldu. Onun özü də bir gözəlliyidir. Bu günləri mən çıxdım, yəni pis olmadım, belə deyim, çox xoş oldu mənə burada olmaq. Yəni, necə deyimsə, kollektiv falan, bir dənə pis olmağım adı kollektivə görə darıxacam. Hər gün bura gəlirdim, deyilsən, örgəşir də. Amma belə, yəni, pis olmuram. Bura gəldim, mən özüm üçün qalibəm. İnşallah, yəni, həyatımda heç vaxt uduzmuyum. Həmişə birinci olum. Necə ki, həmişə əsl həyatda, yəni, oyundayıq, birinciyəm. Ona görə də qızlara uğurlar. İnşallah, dünya udar. İkisi də güclüdürlər, amma inşallah, yəni, dünya belə, heç nə. Hamızı öpürəm. Amma həyatsız deyiləm həyatda, bilir. Möhtəşəm butadan, buta mebil dünyasından görəsən mebelimizi kim aparacaq? Karacanı bilirəm ki, Karacadan hər ikinizə gözəl hədiyələr olacaq.
Ümumiyyətlə, butadan da bilirik ki, digər ikinci yerin qalibinə də bir kart təqdim olunur. O kart əsasında, yəni bu endirim kartıdır, ürəyi istədiyi mebel dəstini butadan gedib ala bilər çox belə gözəl məbləğdə endirimə. Digər sponsorlarımızdan da kiçici hədiyə olacaq və əlbəttə ki, indi biz təntənəli surətdə Sabrinanı yola salmalıyıq. Baş sponsorlarımız olan Patronlan, Patron Günə Baxan Tumları, Berlin'dən, bəli, Berlin, hansı ki bizim həm yuyucu vasitələr, həm kosmetik vasitələr, ümumiyyətlə, bütün ailəyə həqiqətən nə lazımdırsa, bəzən elə olur ki, gedirsən, deyirsən ki, hə, bura yuyucu vasitədir və s. Burada elə ancaq onları tapmaq olar. Amma Berlində sırf cəmlənib bir ailə üçün ürəyiniz nə istəyir sizin əlinizin altındadır. Bizim tarla Sabrinanın ən sevdiyi güşə idi mətbəxtə, həmişə həvəslə baxırdı və Karacadan da kiçik bir sənə hədiyə. Çox sağ olun. Belə ən birinci gündən deyirdim ki, hələ aparım. İndi qismət oldu, yenidə. Əli, boş getmirəm, qəşək hədiyələrdir. Belə, İlmir xanım, təşəkkür edirəm sizə də. Sağ olun sizə. Qızlar, siz də çox sağ olun. Bütün heyəti buradan təşəkkür edirəm heyətimizə. Çünki indi iki gün istirahət olacaq. Hamımız yaxşı dincəlməliyik ki, iki gündən sonra bazar ertəsi bizdə final həftəsi olacaq. Çünki ikisi də güclüdür, çox. İki güclü rəqib seçim etmək bizim üçün çox çətin olacaq. Amma əlbəttə gördükləri iş, ay ərzində qazandıqları yaylıq sayına görə, ümumilikdə Elmira xanımın nəzərində bütün hamısı bunlar canlanacaq. Tək bir həftə yox, bir ay ərzində dünyanın da, günlərin də gördüyü işlər hamısı ələnəcək gözümüzün qabağında. Belə. Həftəni də yekunlaşdırdıq, yarım finalımızı da və Sabrinanı da yola saldıq. Əslində, Sabrina ilə yarış çox maraqlı idi. Həqiqətən çox maraqlı bir xanımdır, qızımızdır. Uğurlar arzulayıram. Əslində, Sabrinanın itirəcəyi heç nə olmadı. Qazandı. Nəyi qazandı? Görün, nə qədər şeylər öyrəndi. Bu qızımız gələndə dedi ki, mən evdə əlimi ağdan qaraya vurmamışam. Adicə paltarımı belə nənəm yuyu bütülüyüb verib mənə. Amma burada yudu da, ötülədi də, bişirdi də, duzladı da, istiotladı da və nəhayət bugün çox pis kövrəldi və yarışımızı ona verdiyimiz sponsorlarımızın kiçik hədiyəsi ilə tərk etdi. Uğurlar sənə Sabrina, gələcək həyatında, gələcək, nə bilə, fikirləri var, kariyera qursun, nəsə belə, nə ürəyindən keçir, qoy hamısı sənin olsun. Və salam. İki gün yaxşı-yaxşı dincəlirsiniz, hava istidir, gedin qəşək-qəşək gəzin, paytaxtdan kənarda, Allah paytaxtımızın özündə. Yox, əgər əziz xanımlar alış-veriş etmək istəsəz, mütləq gedin hara, Neftçilər metro stansiyasının yaxınlığında yerləşən X-Lady mağazasına, hansı ki 4 mərtəbəlidir. Yəni elə bütün gününüz ora gedəcək. Sərin, dincəlməyə yeri, əyləşirsən. Çox peşəkar satış menecerləri var, libaslar, çantalar, ayaqqablar, aksesuarlar, hamısı bir-birindən rəngli, gözəl və əlbəttə ki, keyfiyyətli. Belə, mən də istəyirəm ki, gedim yavaş-yavaş evə, yaxşı-yaxşı dincəlim ki, birinci gün bazar ertəsi yeni iş həftəsində sizinlə görüşəcəyik, həm də finalda. Belə, biraz qoy hava alın.